Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şer yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Belçika kickboksçusu Frederik Sinistra koronavirustan vəfat edib. Reportun Haber Global istinadən məlumatına görə ölkənin ən güclü insanı hesab olunan 40 yaşlı idmançı müalicə aldığı xəstəxanada dünyasını dəyişib. O bir müddət öncə koronavirusu ciddiyə almadığını və bu səbəbdən peyvənd olunmaqdan imtina etdiyini bildirib. Sinistra yaşının və fiziki durumunun onu hər hansı bir koronavirus simptomundan qoruyacağını iddia edirdi. Qeyd edək ki, Frederik Sinistra 2017-ci ildə Türkiyədə Azərbaycanın məşhur kickboksçusu Zabit Səmədovla döyüş keçirib və ikinci raundda nokauta düşərək uduzub.